Salam, hər vaxtınız xeyirli olsun. Biz də sizi və bizi izləyən bütün tamaşaçılarımızı Azad Qarabağımızdan, daha doğrusu işğaldan azad olunan Xocavənd rayonu ərazisindən salamlayırıq. Bugün vətən müharibəmizin, 2020-ci ildə başlayan vətən müharibəsinin 4-cü gününü anırıq və bugün xoşbəxtdir ki, İşğaldan azad olunmuş ərazilərdəyik və yolumuz Şuşayadır. Operatorımız Elmin sizə göstərsin bu əraziləri. Ərazilər ümumiyyətlə hərbi strateji baxımından çox əhəmiyyətli bir ərazilərdir. Bu ərazilər ümumiyyətlə Qarabağ torpağı və bu ərazilərin işğaldan azad olunması üçün Azərbaycan əsgəri, məğrur Azərbaycan əsgəri bu ərazinin hər bir qarşısında döyüşüb və bu torpaqları işğaldan azad edib. Yəqin ki, kadrlardan gördünüz ki, bu ərazilər coğrafi baxımdan, relief baxımdan çox dağlıq keçilməz bir ərazilərdir və burada aparılan döyüşü də təsəvvür etmək olar. Və torpaqlarımız işğaldan azad olunduqdan sonra artıq bura yeni həyat qayıdır. Elə bax, bu dayandığımız yer məndən solda tarixi Tux kəndi yerləşir. Operatorumuz indi sizə göstərsin. Məndən arxa hissədə isə, bax, o gördüyünüz dağların gerisində artıq Hadrut qəsəbəti yerləşir və məndən qarşı istiqamətə isə artıq Şuşaya yol gedir. Demək, bax, bu gördüyünüz yol infrastrukturu elə vətən müharibəmiz başa çatdıqdan sonra qurulubdur və bu bizim zəfər yolumuzdur. Yəni, Azərbaycan ordusunun torpaqlarımızı işğaldan azad etdiyi bir marşrutun simgəsidir. Zəfər yolu kimi tarixə düşübdür. Bu yol infrastrukturu ilə yanaşı, bura yeni həyat qayıdır. Elə görürsünüz, elektrik təchizatı artıq var. Demək olar ki, işğaldan azad olunmuş hər bir ərazimizdə artıq bizim işığımız yanır. Belə desək, daha doğru olar və bununla paralel olaraq, bu zəfər yolu ilə paralel olaraq Şuşaya digər kateqoriyasına görə üstün olan yol da çəkilir. Elə yol boyu biz texnikaların işlədiyini, aparılan işlərin şahidi olduq və yenə qeyd edirəm ki, yolumuz Şuşayadır. Yəqin ki, qarşıdakı xəbər saatlarında Şuşadan sizə məlumat verə biləcəyik.